epilepsiya xəstəliyindən danışacağıq. Epilepsiya xəstəliyi niyə yaranır, nədən yaranır, müalicəsi varmı, ilk yardım necə göstərilməlidir? Diqqətiniz bizdə olsun. Cəmiyyətdə bir klişe fikir var ki, epilepsiya xəstəsi epileptik tutması olan qıc olmada belə tutan insanı millət hamı başına yığışır. Kimisi dilini tutmağa çalışır, kimisi ayağını masaj eləyir. Yəni bunlar düzgündür mü, yoxsa doğru deyilmi? Xeyli insan da var ki, bu xəstəlikdən, bu tutmalardan əziyyət çəkir. Bu barədə bir süjetimizi izləyək. Epilepsiya xəstəliyi beyindəki neyronların, yəni sinir hüceyrələrinin anidən və nəzarətsiz şəkildə boşalmasına deyilir. Bunun nəticəsində xəstədə qeyri-iradi qıc olmalar, duyğu dəyişiklikləri və şuurda dəyişikliklərə rast gəlinir. Bu xəstəlik tutmalar şəklində əsasən aşağıdakı səbəblərdən baş verir. Ola bilər beyində şiş olsun, ola bilər doğuş travması nəticəsində, yaxud da aldığı kəllə beyin travması nəticəsində həmin nahiyədə çapıq toxuma, qlioz toxuma inkişaf eləyir. Bu da həmin epileptik ocağın gələcəkdə formalaşmasına gətirib çıxara bilər. Ola bilər hətta beyində heç bir orqanik, anatomik dəyişiklik yoxdur. Amma xəstədə epileptik qıc olma tutmaları baş verir. Hər hansı bir şəxsin epilepsiya keçirdiyini bu hallardan anlaya bilərik. Bütün əzəllər qıc olur. Xəstə qəfildən huşunu itirir, yerə yıxılır, tənəffüs dayanır, rəngi göyərir, adətən gözləri bərəlmiş bir vəziyyətdə olur, tənəffüs nəfəs almadığı üçün rəngi göyərir və bəzən yıxılan vaxtı səs tellərində də qıc olma olduğu üçün möhkəm səs çıxarda bilir. Ağır epileptik tutmalardan ayrıldıqdan sonra xəstə nə baş verdiyini xatırlaya bilmir. Bunu dəqiqləşdirmək üçün ki, bu ürək getmə psixoloji mənşəlidir, isterik mənşəlidir, əsəblə bağlıdır, yoxsa xəstənin başında həqiqətən də epileptik ocaqlar. Bunun üçün bizim klinikasında elektroensefalografik müayinə metodu adlanan bir müayinə metodu var. Bununla müayinə edərək biz bilirik ki, xəstədə epileptik ocaq var, yoxsa yoxdur. Turan klinikasının həkim nevroloqu Qalib Əsədov bu cür tutmalar zamanı xəstənin dili qatlanır və onu açmaq lazımdır fikrinin tamamilə yanlış olduğunu bildirir. Epileptik tutma zamanı xəstəni yan üstə çevirmək lazımdır. Yan üstə ona görə çeviririk ki, ağızdan gələn köpük nəfəs yollarına, tənəffüs yollarına düşüb boğulmasın xəstə və ağzından gələn köpüyü silmək lazımdır. Eyni zamanda ətrafda iti küncü olan əşyalar varsa başını qoyuruq ki, başı ona ora deyib zədə almasın. Əgər tutmalar 5 dəqiqədən artıq davam edirsə və təkrarlanırsa, təcili yardım çağırmaq məsləhət görülür.